Məxtur günlüyü Vətən müharibəsi Azərbaycanın qələbəsi ilə başa çatdıqdan və işğal altındakı ərazilər azad edildikdən sonra diplomatik korpus nümayəndələrinin bu ərazilərə vaxtaşırı səfərləri təşkil edilir. Azərbaycan prezidenti İlham Əliyevin təbşiriqi ilə reallaşdırılan bu səfərlərdə məqsəd 30 illik işğal dövründə Ermənlər tərəfindən Azərbaycanın şəhər və rayonlarının, kəndlərinin viran qoyulması faktını diplomatların öz gözləri ilə görməsidir. Amma hamısını işıqlandırdığımız səfərlərin heç birində Almaniyanın Azərbaycandakı səfərinə görə bilməmişik. Nümayəndələr arasında ona axtarmışıq. İstəmişik ki, gördüklərinə, şahid olduğu vəhşiliyə qiymət versin. Lakin səfir səfərlərə katılmadığından nə mənzərəni görüb, nə də buna münasibət bildirib. 44 günlük müharibə dövründə də Almaniya Azərbaycan ordusunun əksəmləmə əməliyyatını, işğal altındakı ərazilərimizin azad edilməsini həzm edə bilmirdi. Bu ölkənin rəsmiləri əsasız bəyanatlar verir. Azərbaycanın haqq davasını ləkələməyə çalışırdılar. Elə Alman mediyasıdır. 2020-ci ilin oktyobruna qayıdaq. Vətən müharibəsinin birinci ayında Azərbaycan Respublikasının prezidenti Almaniyanın ARD telekanalına müsahibə verir. Bu o vaxt idi ki, İlham Əliyev həm bir sərkərdə kimi əməliyyatlara rəhbərlik edir, həm də diplomatik savaş aparırdı. Hər gün müxtəlif ölkələrin media qurumlarına müsahibələr verirdi. Ayırdə telekanalının əməkdaşı qərəzli suallar versə də, təmkinini pozmayan Prezident Əliyev onun cavabını verirdi. Budur, Almaniyalı jurnalistin heç bir faktı əsaslanmayan suallarından biri və aldığı tutarlı cavab. As far as I understand on the 1st of October a man in Azerbaijan was arrested for calling for peace. Human rights experts and defenders say that you started to distract attention from the problems in the country when it comes to democracy and human rights by both fighting and uniting the people around you. This is a complete misjudgment. Birincisi, mənim həbsolunan hər hansı şəxs barəsində məlumatım yoxdur. Əgər sizdə adı varsa mənə deyin. Sizdə adı var? Hazırda məndə adı yoxdur. Öyrənərəm. Öyrənəndə mənə deyərsiz. Beləliklə biz bu sualı etibarsız hesab edə bilərik. Çünki sizdə ad yoxdur və məndə də bu məlumat yoxdur. Diqqətin yayındırılmasına gəlincə Diqqətli yayındırmağa ehtiyac yoxdur. Bizim siyasi sistemimiz səmərəlidir. Bu toqquşmadan əvvəl, hətta bizdə parlament seçkiləri keçirilməzdən əvvəl mən siyasi əməkdaşlığın bir növ yeni prosesinə start verdim. Biz praktiki əməkdaşlığa başlamaq, düşmənçiliyə son qoymaq və ən azı bir-birimizlə danışmağa başlamaq üçün bütün siyasi partiyalara açıq müraciət etdik və iki partiyadan başqa bütün digər partiyalar, onların 50%-i bunu dəstəklədi. Biz müasir yeni siyasi prosesə başladıq. Hazırda parlamentimizdə çox sayda müxalifət üzvü var. Siyasi proses çox səmərəlidir. In Azerbaijan there are many opposition members in our parliament. The political process is very efficient. Azərbaycanda bir çox müxalifət üzvləri də həbsdə deyilmi? Xeyr, həbsdə olanlar törətdikləri cinayətlərə görə həbs ediliblər. Burda siyasi ittiham irəli sürülmüş heç kim yoxdur və müxalifət Nəcür cinayətlər? Öz fikirlərini ifadə etməklə bağlı? Xeyr, müxtəlif cinayətlər. Hər hansı digər cinayət kimi. Mən dəqiq hansı olduğunu bilmirəm, amma bu sadəcə olaraq adi cinayətlərdir. Beləliklə, bizim bu cür səbəbimiz yoxdur. İkincisi, pandemiya dövründə bizim iqtisadi göstəricilərimiz ən yaxşılardan biridir. İqtisadiyyatımız cəmi 3.9% azalıb. Bu bəzi Avropa ölkələrində olduğundan xeyli aşağıdır. Azərbaycanda yoxsulluq səviyyəsi 5%dir. Xeyr, aşağı. İşsizlik səviyyəsi 7%dir. Xeyr, aşağı. Bizim konvertasiya oluna bilən valyuta ehtiyatlarımız xarici borcumuzdan 6 dəfə çoxdur. Bizdə daxili problemlər yoxdur. Niyə mən buna başlamalıyam? Siz Azərbaycanı demokratiya nümunəsi adlandırardınız? Xeyr, heç vaxt. Siz öz ölkənizi demokratiya nümunəsi adlandırırsınız? Müəyyən mənada bəli, lakin siz müxalifətin nümayişlərinə qadağa qoyursunuz. Xeyr, belə deyil. Bəli, bəli. Nümayiş keçirmək istəyən ekstremist. Adını unutmuşam. Siz onlara qadağa qoydunuz. Göründükmi? Almaniyalı jurnalistin məqsədi diqqəti Azərbaycanın haqqdavasından yayındırmaq, uydurma dırnaqarası daxili problemləri qabartmaq idi. Eyni hal Azərbaycanın qələbəsindən sonra da yaşanır. Almaniyanın başlıca məqsədi Azərbaycanın NATO və Avropa İttifaqı ilə münasibətlərində problemlər yaratmaq, ölkəmizin NATO təlimlərində iştirakına mane olmaqdır.